Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Cəbhə bölgəsində jurnalistlərin suallarını cavablandıran Azərbaycan Müdafiə Nazirinin müavini general-leytenant Kərim Vəliyev bugün döyüşlərdə şəhid olmuş yüksək rütbəli zabitlər barəsində danışdı. Stat, bu onu göstərir ki, generallar və yüksək rütbəli zabitlər əsgərlərin arxasında gizlənmir və döyüş tapşırıqlarını ləyaqətlə yerinə yetirir. Əfsus ki, döyüşlər itkisiz olmur. Statın sonu, Müdafiə Nazirliyinin rəhbərliyi adından şəhidlərə rəhmət, ailələrinə səbir, yaralı dostlarımıza şəfa diləyirik. Əmin etmək istəyirik ki, şəhidlərimizin, yaralıların qanı yerdə qalmayacaq, deyə nazir müavinə əlavə edib. Döyüş zamanı general mayor Həşimov Polad qəhrəmancasına ön xəttə şəhid olmuş. Onunla bir yerdə polkovnik Mirzə Vilqar da şəhid olub. Bunu göstərir ki, bizim generallar və yüksək rütbəli zabitlər əskərlərin arxasında gizlənmirlər və döyüş tapşırıqlarını layiqətlə yerinə yetirirlər. Əslər olsun ki, döyüşlər itkisiz olmur. Ermənistan bu dəfə də dinc əhalini hədəf aldı. Belə ki, bugün iyulun 14-də Ermənistan Silahlı Qüvvələri tərəfindən Tovuz rayon istiqamətində açılmış artilleriya atəşi nəticəsində mülki şəxs həlak oldu. Belə ki, Tovuz rayonunun Ağdam kəndinin sakini 1944-cü il təvəllüdlü Əzov Əziz İzzətoğlu düşmən təxribatının qurbanı olub. Bundan əvvəlki dövrdə də ermənilər yaşayış məntəqələrimizi davamlı şəkildə ağır silahlardan atəşə tutublar. Bunun nəticəsində mülki vətəndaşlar həlak olub, əhalinin təsərrüfatına, mülklərinə, yaşayış məkanına, infrastrukturuna ciddi ziyan vurulub. Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva Ermənistan silahlı qüvvələri tərəfindən Tovuz rayon istiqamətində açılmış artilleriya atəşi nəticəsində həlak olan mülki şəxs Ağdam sakini Əzov Əzizatoğlunun evində olub. Hadisə yerinə baş çəkən Səbinə Əliyeva mövcud şəraitdə tanış olub və bu fikirləri səsləndirib. Stat, məlum olduğu kimi bir neçə gün öncə Ermənistan hökuməti tərəfindən Azərbaycana qarşı növbəti təcavüz aktı törədilib. Biz buna insan hüquqları üzrə müvəkkil olaraq gəlmişik ki, monitoring aparaq. Mülki əhaliyə qarşı törədilmiş təcavüzü qeyd edək. Bunların geniş hesabatını hazırlayaraq ən qısa zamanda müvafiq beynəlxalq qurumlara göndərəcəyik. Hüquqların müdafiəsi sahəsində mövcud olan bütün beynəlxalq sənədləri Ermənistan bu dəfə də pozub. Burada yaşayan əlil və ahıl insan qətlə yetirilib. Budur, əlil və ahıl dinc sakininin axşam yeməyinə hazırlaşdığı zaman başına gələn faciə. Çörək masanın üstündə qalıb. Statın sonu. Türkiyə ilə Azərbaycan qardaş ölkədir, biz Azərbaycanla ayrılmaz ətlə dırnaq kimiyik. Bu sözləri Türkiyənin vitse-prezidenti Fuad Oktay Ermənistan tərəfindən Azərbaycana edilən hücumu qınadığı açıqlamasında deyib. Vitse-prezident Twitter hesabında etdiyi paylaşımda isə bunları qeyd edib. Stat, dost və qardaş Azərbaycana Ermənistan tərəfindən edilən hücum qəbul oluna bilməz, kəskin şəkildə qınıyıram. Şəhid olan Azərbaycanlı qardaşlarıma Allahdan rəhmət diliyirəm. Türkiyə və Azərbaycan ətlə dırnaq kimidir. Hər zaman və hər şərtdə səninləyə Azərbaycan. Statın sonu. Türkiyə parlamentinin hakim AK Parti'dən olan və ordu vilayətini təmsil edən millət vəkili Metin Gündoğdu da Azərbaycan-Ermənistan sərhədində gedən döyüşlər barədə danışıb. Gündoğdu Azərbaycanın öz ərazisi olan Dağlıq Qarabağı geri almaq üçün dərhal hücuma başlamalı olduğunu deyib. Stat, ermənilər son hücumlarında 3 azərbaycanlı əskərimizi şəhid etdi. Ermənistan bəzi dövlətlərin əlaltısı kimi çıxış edərək bölgədə qeyri-sabitlik yaratmağa çalışır. Azərbaycanın bir an öncə öz torpağı olan Dağlıq Qarabağ bölgəsinə girməsi lazımdır. Çünki 3 əskərimizi şəhid edən Ermənistan bu işin böyüməsini istəyir. İllərdir işğal altında saxladıqları Azərbaycan torpaqlarını artıq onlardan geri almağın zamanı gəlib. Türkiyə hər zaman Azərbaycanın arxasındadır. Statın sonu. AK Parti millət vəkili daha sonra bildirib ki, ermənilər tarix boyu türk millətinə işgəncə edib. Onun sözlərinə görə Ermənistan bu bölgədə özünü imperialist xəyallardan heç cür azad edə bilməyən bir ölkədir. Türkiyə parlamentosu adına Tovuz bölgəsində gerçəkləşdirilən saldırı nəticəsində şəhid olan
3 tane askerimize Allah'tan rahmet diliyorum. Mekanları cennet olsun. Azerbaycanımızın başı sağ olsun. Türkiye Cumhuriyeti Devleti her dönem, her şartta Azerbaycanlı kardeşlerimizin iki devlet, bir millet olan Azerbaycan Devletimizin her dönem yanında olmuştur. Yanında olmaya da devam edecektir. Ermənistan ordusunun 2 zabiti Ermənistan-Azərbaycan dövlət sərhədi boyunca gedən döyüşlərdə məhv edilib. Ermənistan Müdafiə Nazirliyinin məlumatına görə Tovuz istiqamətində gedən döyüşlər zamanı Mayor Haruş Ambartsumyan və Kapitan Sos Elbakyan öldürülüb. Məlumatı Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuan Stepanyan da təsdiqləyib. Düşmən itkilərinin daha çox olduğu bildirilir. Pakistan İslam Respublikasında sərhəddə baş verən hadisələrə biganə qalmadı. Bu barədə Pakistanın Xarici İşlər Nazirliyinin bəyanatında Ermənistan Silahlı Qüvvələri tərəfindən iyulun 12-sində Azərbaycanın Tovuz rayonuna edilən və bir neçə Azərbaycanlının itkisi ilə nəticələnən hücumu sərt şəkildə pisləndiyi yer aldı. Bəyanatda o da qeyd olunur ki, son təxribat hərəkatı Ermənistanın beynəlxalq ictimaiyyətin diqqətini yayındırmaq və BMT Təhlükəsizlik Şurasının qətnamələrində təsbit olunduğu kimi Dağlıq Qarabağ münaqişəsinin sülh yolu ilə həlli prosesinə mane olmaq cəhdidir. Stat, Pakistan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı prinsipial mövqeyinin bir daha təsdiqləyir. Azərbaycan Respublikasının suverenliyi və ərazi bütövlüyünə dəstəyini bir daha bəyan edir. Statın sonu, daha sonra Pakistan tərəfi həlak olanların ailələrinə dərin hüzünlə başsağlığı dilədi. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Azərbaycan və Ermənistanı dərhal ateşkəsə çağıran bəyanat yayıb. Bəyanatda isə mövcud vəziyyətin iki qonşu dövlətin sərhəddində vəziyyətin normallaşmasına kömək etmədiyi deyilir. Daha sonra Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Katibliyi iki ölkə arasındakı vəziyyətin gərginləşməsindən ciddi narahatlığını ifadə edib. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti də cəbhədə baş verənlərlə bağlı bəyanat yayıb. Birləşmiş Ştatlar Ermənistan və Azərbaycan beynəlxalq sərhədində baş verən zorakılıqları ən qəti şəkildə qınayır. Bu bəyanatla ABŞ Dövlət Departamenti çıxış edib. Stat, biz tərəfləri dərhal qüvvədən istifadəni dayandırmağa, mövcud birbaşa kommunikasiya kanallarından istifadə edərək, eskalasiyanın qarşısını almağa və atəşkəsə ciddi şəkildə riayət etməyə çağırırıq. Statın sonu. Bəyanatda da qeyd olunur ki, ATƏT Minsk qrupunun həmsədri olaraq Birləşmiş Ştatlar Dağlıq Qarabağ konfliktinin sülh yolu ilə dayanıqlı şəkildə həll edilməsinə sadiq qalır. Həmçinin rəsmi Vaşinqton Minsk qrupu həmsədrlərinin danışıqları bərpa etmək çağırışına qoşularaq tez bir zamanda ATƏT monitorlarının regiona qayıtmasının əhəmiyyətini vurğulayıb. Qazaxıstan Respublikası Azərbaycan və Ermənistan sərhəddində insan tələfatı ilə nəticələnən silahlı insidentdən dərin narahatlıq ifadə edir. Qazaxıstan Xarici İşlər Nazirliyinin açıqlamasında isə bu fikirlər yer alır. Stat, bizə dost olan Azərbaycan və Ermənistan Respublikasını təmkinli olmağa və mübahisəli məsələləri güc yolu ilə həll etməkdən çəkinməyə çağırır, iki tərəfli formatda sülh və razılaşmanın tezliklə əldə ediləcəyinə ümid edirik. Statın sonu. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.